içine nohut koyacağım. Nohutu kavuracağım. Ankara'da qala ətrafında yerləşən bu məkan qəhvələrinin ətri və dadı ilə buradan ötənləri özünə cəlb edir. Kitablarda 50-dən çox qədim qəhvə növü qeyd edilir. Onlardan 28-i bu məkanda hazırlanır. Qəhvə dedikdə ilk ağla gələn ölkələrdən biri də heç şübhəsiz ki Türkiyədir. Ankara'da şəhərin mərkəzində unudulmaqda olan Anadolu qəhvələr hazırlanır. Onlardan biri də ətri və dadı ilə seçilən Qaraçörəyotu qəhvəsidir. Təqdim olan içkilərin hər biri bir bölgəyə aiddir. Tarixi Osmanlı dövrünə gedib çıxan qəhvə ənənəsi 2013-cü ildə UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Menülərimizdə ismi 1. Dünya Savaşı qəhvəsi yazan qəhvəmiz var. Çörək otu qəhvəsi. 1. Dünya Savaşı yıllarında Burdur yöresində savaş nedeniyle dış ticaretin durduğu zamanlarda hayati önem taşımayan hiçbir malzemenin alışverişi yapılmıyor. Kahve de onlardan bir tanesi. Kahve keyfinden, hani fincan başında kahve içerken o höpürdetme olsun, kahvenin muhabbeti olsun. Bundan geri kalmamak için alternatif olarak el avuçta olan imkanlarla çörek otu ve nohutu kavurarak kahve kıvamında bu ikisini meşrebine uydurup ortaya alternatif bir kahve çıkarıyor. Kahve kadar onun içilme tarzı da təqdim olunması da qədimdir. Kupsuz fincanlarda veriyoruz kahvelerimizi. Bunun da anlamı şu, kahvenin fincanın kulpu olmadığı için şu şekilde tutulduğunda işaret ve baş parmağımız hilali temsil ediyor. Parmaklarımızın ortasında kalan fincan da yıldızı temsil ediyor. Yani içerken hilal ve yıldız şeklinde anlamlı bir tutuş oluyor. Türk kahvesini fərqləndirən ən maraqlı cəhətlərdən biri de içerken belə dəmlənməsidir. Nuray Mustafa, Xalid Əliyev, Astabi Xəbər.